Sabirabadda baş verən avto qəza nəticəsində sürücü ölüb. Behcə qardaş ağır bədən xəsarətləri alıb. Qəza Sabirabad rayonunun Qara Tuğay kəndində baş verib. Sabirabad sakini 1978-ci il təvəllüdlü Hüseynov Kərim Süleyman oğlunun idarə etdiyi Fiat markalı 10TG780 dövlət nömrə nişanlı şirkət avtomobili böyük sürətlə yoldan çıxaraq hasara çırpılıb. Nəticədə sürücü və avtomobildə olan sərnişinlər rayonun Həşimxanlı kənd sakinləri 1985-ci il təvəllüdlü Əsədov Royal Akif oğlu və qardaşı 10 82-ci il təvəllüdlü Əsədov Xeyal Akif oğlu ağır bədən xəsarətləri ilə Şirvan şəhər xəstəxanasına yerləşdirilib. Sürücü sonradan xəstəxanada dünyasını dəyişib. Faqla bağlı Sabirabad polis şöbəsi tərəfindən araşdırma aparılır. Şəmsstan Fikrətli Rəhman Məlikov. Dünya TV.